İller qovur bir-birini, ömür gedir geri baxmır. Cavanlıqda hiss olunmur, ömür gedir geri baxmır. Nə deyirsən dinən deyil, dərdlərini bölən deyil, yalvarsan da dönən deyil, ömür gedir geri baxmır. Nə vaxt çatar ömrün sonu, bilən yoxdur hələ bunu. Bu taleyin öz qanunu, ömür gedir geri baxmır. O yol gedir gündüz, gecə, gah aşkar, gah gizlicə. Bir kimsəni almır vecə, ömür gedir geri baxmır. Bizlə gedir danışmuru, bizdən heç nə soruşmuru, işimizə qarışmuru, ömür gedir geri baxmır. Allah verən paydı ömür, sonu yoxluq vaydı ömür. Allah verdi, saydı ömür, ömür gedir geri baxmır, ömür gedir geri baxmır.